2018-ci il ərzində əmək bazarı göstəricilərinin yaxşılaşma prosesi davam edəcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov Azərbaycan qəzetində dərc olunan məqaləsində vurğulayıb. Nazir qeyd edib ki, iqtisadiyyatda məşğul olanların orta illik sayının 4 milyon 839 min nəfərə, muzla işləyənlərin orta illik sayının isə 1 milyon 555 min nəfərə və ya məşğul əhalinin 32%-ni satacağı proqnozlaşdırılır. Həmçinin 2005-2016-cı illərdə 4 dəfə, cari ilin yanvar-oktyabr aylarında 6,4% artaraq 525,4 manat olmuş orta aylıq əmək haqqının 2018-ci ildə 550 manata çatacağı gözlənilir. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.